Erməni ordusu tank təlimi keçirdi. Ermənistan Silahlı Qüvvələri mayın 14-də tank bölmələrinin iştirakı ilə taktiki təlimlər keçiriblər. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Təlimlər 5-ci Ordu Korpusunun müxtəlif bölmələri tərəfindən aparılıb. Qeyd edək ki, son günlər Azərbaycan ordusu Zəngəzurda Ermənistanla dövlət sərhədlərini müəyyənləşdirilməsi çərçivəsində öz mövqeylərini irəli çəkib. Bu da Ermənistan tərəfində vəziyyətin kritikləşməsinə və etirazlara səbəb olub.